Rusiyanın həm vətəni saymaq bilər, mənim vətənim var da. Rusiyanın nə edib? Hətta da mən həm vətən saymaram Rusiyanı özüm. Amma hal-hazırda vətəndaşlarımız çoxdur da orada Rusiyada. İstəyirik ki, firavanlıq olsun ki, bizimkilərə də bir zərər toxunmasın. Yox. Sadəcə məcburiyyət qarşısında yaşamışıq, dili öyrənmişik. Amma öz vətənimiz əlbəttə Azərbaycandır. Yəni saymaram. Yox, ya elə mən elə düşüncədə deyiləm. Əslində belə götürəydi. Əgər postsovet məkanını götürsək, biz o vaxtlar məcbur uyduq rus dilini öyrənməyə. Əslində dilini bilmək də bir şeydir. Yəni fərq eləməz hansı dili bilirsən, bil. Amma o demək deyil ki, mən özümü həm rus sayacağam, daha doğrusu rus vətəndaşı sayacağam. Öz vətənimizi elə həm vətən sayaram da, Türkiyəni həm vətən sayaram. Yəni öz millətimizi. Onların öz dumması da, dumada nə çıxardılar, nə fikirləşirlər özləri bilirlər. Özlərinə necə sərf eləyir, elə eləyirlər. Məncə biraz çəkinmək lazımdır. Salamatçılıq, sakitçilik üçün çəkinmək lazımdır. Başqa bir şey. Düşmən saymıram. Yəni Rusiyanı düşmən saymıram. Geri bir mənə bilirəm, amma Rusiyanı özümü həm vətən saymaram. Çünki öz vətənim var da, Rusiyanı özüm. Rusiyanı özümüzə həm vətən hesab eləmirəm və düşünmürəm ki, gələcəkdə də ola bilər ki, yəni onlardan hansısa bir dost münasibəti görəcəyimizə inanmıram. Rusiya ilə qəti dostluq eləmək olmaz. Biz Rusiyanın tərkibində çıxsaq demokratik dövlət olaraq.